Bu gündən Azərbaycanda ictimai nəqliyyatın hərəkəti bərpo olundu. Ölkədə avtobusların hərəkətinə qadağa Novruz bayramı ilə əlaqədar martın 20-si saat 00:00-dan qoyulmuşdu. Qadağanın müddəti bu gün saat 06:00-da başa çatdı. Qeyd edək ki, indiyədək ölkəmizdə 256201 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 236151 nəfər müalicə olunaraq sağalıb, 3491 nəfəri vəfat edib. Aktiv xəstə sayı 16559 nəfərdir. Ötən müddət ərzində 2 milyon 837 min 44 test aparılıb.